Bismillahirrahmanirrahim ve huve hayru nasirin ve mu'in. Biz bu neçə gecədə bir bəhs başlamışıq ki, içində elə omacaşı kimin bir şeydir, hər zat var. Resulullah sallallahu aleyhi ve aleyhi ve sellem Əxafu ala ümmeti minəşşirk. Peygamber buyurdu, korkuram merdim benden sonra yoldan çıkala. Ya Resulallah ne gayrəcəklər buyurdu, bunlar işleri mənə göre olmuyor, Allah'a göre olmuyor. İşler riyayı olar, riya karıştıraq. Çətindir da, biraz adam ixlasına hərəkət eləməklə çətindir. Deməyə rahatdır. Deməyə rahatdır. Mənim özümdən eləm bir intiqad ola. Bu 5 dənə bura zəbərdəst malla gəllə, məndən geçə qabağa. Ondadır mənim qarnıma sancı dolmasa, mən bəli, vaizi dürüstü və illa onun zirabım var. Indi herkese deysən filanı senden yaxçı okudu, rəngi qaçır. Qızarır, az qalır, adam öldürə deyir, fəqət danışma, ondan mənim yanımda demə. Mənim özümə tərif. Dərhal Cəmirəl-Müminin burada ki, səni üzvə tərifləsə, xiyanət eləyir sənə. Nə var tərəfin üzünə tərifləyəsən? Tərəf görə bir iş görə, dalında deyəl, əcəb yaxçı adamdır. Allah səlamət eləsin, əcəb-əcəbli cavandır. Ədəb başaşağa cavandır, əcəb həyalı xanımdır. Əcəb həyalı cavandır. Yoxsa üzvə qorxundan deyələ, çox adamın üzünə deyirlər, nökərəm ağa, səndən olmaz. O özlədir, Allah səni nabud eləsin. Niyə? Qorxur tərəfdən. Peyğəmbər xuda burada Allah lənət eləsin o adama ki, mərdum onu dilinin qorxusundan onu ehtiram eləyələ. Peyğəmbər xuda buyurdu, əxafu ala ümməti minəşşirk. Qorxuram mənim ümmətim məndən sonra yoldan çıxala. Ya Resulallah nə qayrəcəklər? Buyurdu, işlər Allah'a göre olmuyor. Fəmən kânə yarcu liqâ rabbih. Hər kəsin ümidi budur ki, Allah əlindən tuta. Ümidi budur müşkülü həll ola. Ümidi budur qiyamətdə nəcat tapa. Fəlyə'məl əmələn salihən. Gərək işi Allah'a göre ola. Ələn bax, ərbaba yığışıbsan, ey bura. Təhcəbi quşey əz məcalisi porşur əbi Abdillahdır. Tənha bir zərrədir, bu Şəkərbulaq məscidi bu əzəmətdən neçə min cəmiyyətlə hələ nə qədər eşikdə qalıblar, quşey əz bu böyüklərin sofrayı pəhnaverseydi şəhədadır. Niyə? İş Allah'a xatiridir. Cavan balasını getdi, gözünün qabağında doğradılar. Vaxtı İbn Ziyad cələsəsinə girəndə Əli Əkbər ağanın başına baxdı. İbn Ziyad dedi, bu kimin başıdır? Nə anında səcdə yeri müşəxxəsdir. Dedilər, Haza rə'su Əli ibn Hüseyin. Bu Əli Əkbər ki deyirlər, budur da cənazə. Dedi, Hüseynin öldürdünüz. Ağa özüz dediniz da. Dedi, yox elə bu cavanın dağı Hüseyni yıxardı. Xob, Əbi Abdillahın bu işinə yaddan çıxmır. 1400 ildir deyir, denən Hüseyin səni haqq sahibi məqam eləsin, denən Hüseyin sənə ərş əhli ehtiram eləsin. Hüseyin midalini vur sinə və sədaqət ilə, gövün mələhlərin Allah sənə qulam eləsin. Baba Hüseyini düz tanı, düz get Hüseyin məcalisinə, cəhənnəmin otunu Allah sənə haram eləsin. Hüseyini düz tanı, düz get Hüseyin məcalisinə. Buyurur, fəmən kanə yercu. Vəsiyyət-i mühimmi Peyğəmbər Səd-i Məazə buyurdu, Səd muvazib ol, əməli insan çox nuranidir və ləhu nurun kəşu'a-i şəms. Sənin namazundur, orucundur, xeyr əməlindir, sədəqatındır, dədənəni və məhəbbət eləməkdir, nənəni əlindən öpməkdir. Vallah bunlar hamısı savabdırlar. Biçarə qoca dədəni bir söyündür da neyniyəcək? O qoy söyünsün, Allah səni elə yerdən söyündürsün, kef eləyəsən. Sen bir nəvərin müşkülünə bir kilit sal, qoy Allah səni böyük bağlı qıfılları açsın, kef elə. Nəcür olub hamımız bombəstə yemişik, dualarımız bombəstə yeyib. Çün hamımız o töz qabağımız istəyirik. Hamımız deyir, Allah ver mənə, ayrı adama getirmə. Odur Peyğəmbər buyurdu, əməli insanı ki aparırlar üstə, əvvəl asımanda saxlarlar. Kimindir? Filan ağanı. Saxla görə əhli qiybətdəyi, qiybət olsa, İzribuh əlavət hesabı, vurun onun sahibinin üzünə, deyin sən filanın qiybətini elədin, filanın ətin yedin. İkinci, təfaxur. Üçüncü, təkəbbür, bunlara raci danışdıq. Dördüncü, asımana rədd oldun, saxlayacaqlar. Ağa bu kimindir? Deyəcək, saxla görün buradan mələki ocb, xodbin, olanı ki özlərin çox təhvil alarlar.
Buyurdu mən dəxələl ucb hələk. Hər kəsin qəlbinə ucbu varid oldu, övü yıxıldı, tamam oldu. Üləma-i əxlaq deyirlər dünyada gözün qərəsi kimin olun, bu mərdumə ki çeşmi kimin olun. Hamını görün, amma özünüzü görməyin. Hər vaxt özünüzü görsöz dəyəcək yerə. Və in kanəl məmərrə aləs-sirat fəl-ucbu limaza. Buyurur sənin axırın polisiratdan rədd olacaqsan. İnsan axı nəyə özü belə ucbu tutubsan, nəyə belə özü məniyyət götürüb, nə cür olubdu sən öz dədə və kilas qoysan, öz famili və kilas qoysan. Buyurur bəran ki giriftarı ucbu nəfs olmayaq, behtərdir özümüzdən yuxarıçılara baxaq. Bir dənə qəhrəmanı vərzişi, hala boks ola, vəznə bərdar ola, koşd ola. Hər vaxt girdi başqahda gördü özündən qudrətlisi var, onu görəndən sonra özünün zəfinə pey aparar. Sonra onda görə gözü bir şey dərmiş. Balaca cəmir içində bu qəhrəmanıdır. Qəhrəmanı cahanın yanında heç tat dəyirmiş bu. Deyir istəyirsən ucbu nəfsə giriftar olmayasan, həmişə özündən yuxarıdakına bax. O adama bax ki namazı şəbi tərk olmur. Nəinki toylarda daimul xəmri diyarı məst eləyir, gəlir məsələn bir dənə də ərbədə. Onu görmə, bax onlara ki dədələrinin əlindən öpdülər. Bax onlara ki xanəvadələrinə sahab çıxdılar. Bax onlara ki təəssübləri var xanəvadələrinə. O kişi minmişdi ata, arxın içindən geçmirdi at. Baxırdı suya qayıdırdı. Bir dənə sahib nəvəz geçirdi, dedi niyə belə? Dedi baba bu at geçmir bu sudan. Dedi atın gözlərin bağla, atın hissi qəv olar, qoy keçsin. Elə ki gözlərin bağladı, at sudan atıldı. Dedi niyə belə oldu? Dedi özün görürdü, özün görürdü uçanmırdı. Elə ki özündə görmədi, rahat rədd oldu. Biz əgər özümüzü görməsək, öz mənfəyyətimizi görməsək, rahat eləyə bildik, mərdümə köməklik eləyək. Asmanı pəncümə yetirdi, əməl aparırlar üstə. Saxlayacaq deyəcək, saxla görüm. Hara gedirsən? Aya görüm bunun həsədi yoxudur. Allah Quranda buyurur və min şərri hasidin izə həsəd. Ya Resulallah, pənah gəti Allaha o adamın həsədindən ki həsədi coşlana ha. Adamlar çox həsuddur da. Adamlar gözü götürmür da birinin pişrəftin. Əsən istəyir, bax, aparır, məvad dalır, qoyur tərəfin maşınına, o yandan gedir, polisə zəh verir. Bəran ki, mını giriftar eləyə ürəyin soğuda. Allah buyurur, və min şərri hasidin izə həsəd. Aman o zamandan ki, həsədin həsədi coşa, həsud adamın həsədi coşa. Allah həsədin dövün yıxar, həsuda verməz ki, Allah. Bir nəvər çox zır kasıbıdır, qəpqərə, qapqarı, ölürdü acından, yox idi da. Allah heç kəs kasıb eləməzin, bu yap qərə kasıblardanıdır. Ya rişəsi qurumuşdu. Gəldi Həzrəti Musa məzər, nəzr edir, ya Nəbiyallah. Baba Allah'la danışsan, kişi rəhmətli oğlu, məni bir tapşır Allah'a da. İltiması dua, getsən idariyə, getsən vəzirin yanına, iltiması dua, bizi də bir tapşır. Həzrəti Musa bir deyib yox. Tur-i Sina'da Allah'la danışır. Ərz elədi Xuday, o kişinin iltiması duası var. Nida gəldi Musa, vermərəm ey ona. O bədbəxtin içərisi paslıdır. Onun övü yıxılıb içəri xarabdır, qəlbi xarabdır. Onun gözü yoxdur ki birinin müvəffəqiyyətini gör. İnanmısan onu bir imtihan eləyək. Xudaya bir ver da neyəcək ona da. Mal ver qoy, balı pəraşsın. Allah burada ged ona deyir, nə mən istəyirsən verəcəyəm. Amma sənə nə versəm həmsayova dublu verəcəyəm. Sən 2 dənə ona 4 dənə, sən 10 dənə ona 20 dənə, sənə 100 dənə 1200 dənə. Get nə istəyirsən istə. Həzrəti Musa gəldi əl-bəşarə, həll eləmişəm ağa. Allah'la danışdım, nə istəyirsən istə, bu şərtinə Allah sənə nə versə, həmsayova dublu verəcək. Kişi getdi fikirə, Allah nə istəyim həmsayama dublu çatsın. Dedi, ya Nəbiyyəllah, Allah'dan istə mənim bu gözümün birini kör eləsin, həmsayanın 2 gözü də kör olsun, heç yeri görənməsin. Buyurur baba, beheş nəticə əməlində, lan oturubsan burada sənə beheş verilir, eləyə bilərdin qəfəxanada olasan. Eləyə bilərdin gəlməyəsən, eləyə bilərdin övdə yatasan, eləyə bilərdin maşınla çıxıb mərdümə müzahim olasan. Beheş nəticə əməlindir, cəhənnəm də nəticə əməlimizdir. Elə mən özüm aparacağım cəhənnəmə və əllə cəhənnəmdə ot yoxdur ki, otu buradan aparacaq. Mənim qeybətlərim, töhmətlərim, oğurluqlarım, məhrəmim, naməhrəmim təbdil olacaq ota, qiyamətdə məni yandıracaq. Odur buyurur Allah, cəhənnəmin 7 təbəqəsi var, 7 qapısı, 7 qapısı. Der Sure-i
Həcər ayet 44 buyurur və ennə cəhənnəmə ləmav'iduhum əcməin ləhə səb'ətu əbvabin lekulli babin cuzun məxsum. Cəhənnəmin 7 təbəqəsi var. Hər təbəqəsi o birisindən ayrı. Böyüklər deyirlər insanın vücudunda 7 qapı var. İnsanları buradan cəhənnəmə sürüyüb salacaqlar. Biri gözdür. Adamlar çeşmi-çərandır. Qocalıb ha məsələn yapday. Qıçı da yerimir xanımın dalı ilə qaça. Amma elə dirənib baxır xanıma. Əslən pel ki vırmır. Bax gözündən götürmür. Deyir adam qocalanda yavaş-yavaş şəhvət gələcəm olar gözlərinə. Buyurur gözlərindən çoxun sürüyüb salacaqlar cəhənnəmə. Çeşmi-çərandır. Bazdır bax xanımla onun danışmağa. Naməhrəmlə üzbəgöz olmağa. Ağa qabaq mərdümdə bir haya vardı, utanmaq vardı. Görürsən xanım adamla danışır, düz baxır adamın gözünün içinə. İmam-ı Sadıq burada ən-nəzəru ilən-nəzər səhmun min səhamış şeytan. Baba 2 seri baxmaq adamın övün yıxar. 2 dənə SMS-ə cavab vermək adamın övün yıxar. Muvazib ol, gözündən gəli ol. O şəxsi deyir, getmişdim müştehidlərin birinin yanına. Allah səlamət eləsin Həsənzadə Amili Əllamənin yanına Arifdir. Dostumla deyir, getmişdik. Deyir, baxdı mənə. Dedi, get gözləri və əməl elə. Dostum qorxusundan da baxmadı. Durduq çıxdı eşə deyib, sən gözlərin nə idi? Dedim, mən çox naməhrəmə baxaram. Bu mənə buyurdu, get gözləri və əməl elə. Şeytan adamı gözündən qahən çəkər salar cəhənnəmə. Bir dənə xanım bəzənər çıxar eşiyə, sən də deyərsən, mən də baxacıyam da. Gözü bir şeyi həramdan doldurarsan, cəhənnəmə alıb qoyarsan başının altına. Sənin baxmağın onu qızışdırır. Onu like eləyir, onu təşviq eləyir, onu imtiyaz verir. O büyünlərim dizindən manto geyirdi, savada manto geyməyəcək, pulus şalvarla, yavaş-yavaş, deyib, ürəyim paçossun da, elə gərər usəri başımıza da məhərrəmnit, gərə rəhdən qoymuşuq, ürəyimiz də kedirdi, 24 saatı ağlayırıq insafən, heç halımız olmur. Buyurur, əvvəlin yeri ki, çəkib salacaq cəhənnəmə bu gözlər. Heyfdə bu gözünən ki ərbə bağlamışam, ayrı yerlərə baxam. Heyfdə mobilimdə axı açam, dostlarımla bir səhniyə baxam. Hələ günah eləyəm, heç günahımı dostuma da deyəm ki, bura gəyə gör nə mənə yollayıbla filanı der. Heyfdə adam günaha gözlərin salmaz. Bu gözlər ağlayıb Zəhranın əllərdə ölən balasına. Heyfdə bu gözlər, baba sil geçsin andola Zəhraya, gecələ hamısına bir dənə dik vur denə ya Əmirəl-Müminin, ya Əbu Abdillah, bir eşki sən. Heç istəmirəm bunlara bax. Bunlardan gələn mənfəyyətə lənət. Baba heç kəs mənfəyyət aparmayıb. Elə bir dənə müstəhcən səhniyə baxmaqla tərəf yoldan çıxmağı həmandır. Görürsən caddədə 140 dənə ilə getsən, bir ləhzə çöndün bəqələ baxasan, maşın dəydi qardır elə, tamam musafirlər qırıldı. Niyə elə bir ləhzədə adamın xətası bir ləhzə olar, adam bir ləhzədə adam öldürər, adam bir ləhzədə fəsada düşər, adam bir ləhzədə yoldan çıxar. Dəqiqədə adam yoldan çıxmaz ki. Biri birdələr qulaqdan gedəcəklə cəhənnəmə, aşıqı qeybətdə eşitməkdilə, aşıqı mərdumin iradını deməkdilə. O tərəf istəyir qutara deyir, hə day nə oldu? Onu qızışdırır ki, yəni mənə tozih ver. Zəban, vay zəban, zəban. Övdə Allah görsətməsin. Baba bir dənə qaynanasan, gəlin gətiribsən. Baba fərz elə bunu qızın. Niyə onu sancısan? Niyə onu dədəsinə mətələ yatsan? Niyə? Ağa xanımındır, yazıqdır, sənin əlində əsirdir. Xanımı möhtərəm, sən gəlib ərivi heç kəsinə müqayisə eləmə. Bunun dəramədi, bunun əslən dolanışığı, heyəti, heybəti tamam hamı kişilərlə fərq eləyir. Bunun özünün əndazəsi bundan intizarın olsun. Zəban, adam bu dilinə elə yaralar vurar da ölüncən toxtamaz ha. Şəmşir yarasından bətərdir dil yarası. Şəmşir yarasından. Tərəvin gəlib bir dənə iradın çəkəsən gözünə. Tərəf tövbə eləyib qoyub kənarağa bir it ötürmür. Oturacağında, hə bunun bu cürdüyünə baxmaya şeyxliyinə tövbə eləyib adam olubdur. Cavanlığında bunu görəydin nə quşun yumurtasıdır. Mən bilirəm. Baba 20 ildə də bu qoymayıb kənara. Allah bağışlayıb sən veriləməyəcəksən. Hələ Allah bəlkə sən pətö tökəsə onun üzünə. Bəlkə sən sidiləvi verə bazara. Onda nə qərəcəksən? Allah birdən qızışa sən sidiləvi verə çölə. 2 dənə günahınla pərdə bərdar el. Ya hamı tüpürəl üzüvə. Uşaqların da dövründən dağıl Allah. Dəst. Bu əl çox mühümmüdür. Allah çox adamı əlindən sürüyüb salacaq cəhənnəmə. Bu əllərinə nuzul verdilər, mərdumi xanə xarab elədilər. Riba verdilər, övlər yıxdılar.
Ağa bir ittələr bu əllərlə rüşvələr aldılar, zirmizilər aldılar. Bu əllər çox oyunlardan çıxıb, amma əl də var yetimin başına çəkilinir, əl də var müşkül açır, əl də var əldən tutur, əldən tutmaq əlidən qalıb, amma bir itdə əli tutur əyağında, o bir əlini atır dabanıva, kəlləsi üstə vurur yerə. Buyurur, o biri qapıcı cəhənnəmə mərdimi sürüyəcək bu əyaqlardır. Çox yerə bizim haqqımız yoxdur gedək. Sən alan gəlib, sən bir iftixarla, hər kəs soruşsa, hardaydın? Deyir, baba bilmişsən, nə ləzzət apardıq, əzadarıdır, ayaqladıq, Allah səlamət eləsin, filan mətda kef elədik. Xuday nakərdə adama birdən bir zina bəstər açala, indi də ki, day bəsat dəyib bir-birinə da, indi dət budur, bunlardan gərək danışıla. Xanım ki, hənuz boşanmayıbdı, 20 nəfərlə irtibatdadır. Ağa ki, özü ötürüb bir dənə arvadı, 3 dənə uşağı ilə qeynatasının başına özü əyyaşlığa baxır. Vallah deyir, billah Allah ləfz-i cəlalədir, övüyü yıxacaq Allaha. Sən ki, bir nəvərə zülm eləyəcək, mütməin ol, Allah səni bir yerdə giriftar eləyəcək. Çoxları əyağı ilə gedəcəklə cəhənnəmin otuna, özləri qaça-qaça. Niyə? Elə yerə getdi ki, əslən bunun şəhnində dərdi. Qarından xatirə bir boş qap düydən ötü şəxsiyyətin satdı. Bir pors qəzadan ötü özün qoydu ayağının altına. Allah adam izzəti nəfsi verib. Allah adamı keçirdiği adamın qahan pul olmaz. Hamının, şu an mənim qahan benzin pulum olmuyor. Qahan 5000 cibimdə olmuyor verən bir dənə bədbəxtə. Ağa puldu da yoxdur. Amma indi biz adı istəyirəm elə. Hətmən gərək ola. Hətmən gərək. Vallahi o qarnın qabağını al. Əmirəl-Möminin geçirdi. Qəssab çağırdı ya Əli. Yaman bətər ət gətirmişəm. Ağa biraz aparaydı. Vurdu pulum yoxdur. Kimdir səndən pul istəyən? Vurdu yox. Sənə boşlu qalıncam bu qarnıma boşlu qallam. Sənə boşlu qalsam küçədə kəsərsən qabağımı. Gərək üzümü döndərəm o yana. Boşlu adam görərsən gecə qüssə yer, günüz xəcalat çəkər. Günüz gizlənər boşluğun əlinə, gecədə deyər Allah olmadı da səhər nəcr onun üzünə baxacağım. Buyurur damən-ü şəhvət. İnsanların çoxun bədbəxt eləyən şəhvətranlıqlarıdır. Əyyaşlıqlarıdır, nəcür dənə şiə buradan durur xariciyə, 3000 kilometr yol gedir orada kefə baxmağa. Abi xiyavandı deyir, hər zat dəyib bir-birinə. Yəni sən orada 5 dəqiqə ləzzətə görə 3000 kilometri təhəmmül eləysən, gedsən ora, nə məniyə, özü cəhənnəmi eləmə, deyirsən ərbabın qapısındasan, asımanı pəncimdə, deyəcəklə saxlı öyrək, bu həsədi yoxdur bunun. Həsədi olsa, qəytər əməli çal üzünə, deyən həsədi ürəyi pak elə. Əl-həsədu yəkulul iman, həsəd yiyər imanı. Həsəd oxşadırlar pasa, ahənin pası. Nəyə deyirlər pas oxşuyur? Nə qədər də imanın ahəni olsa, ahənin iman. Ona pas düşsə, onu çürüdər, aradan aparar. Deyir, gəli yol, həsəd düşməsin, imanı aradan aparar. Bədbəxt deyir, niyə həsadət eləysən? Həsadət eləyəndə kirbit çəksən, hər zadı uyandırırsan, gedir, işinin dalısıcaq. Asman-ı şişomda, kəsəcəklə qabağın, mələk-i şöhrət. Vay vay bu şöhrətdən, Allah celebrity deysəndi, nə mənə məruf deysəndi. 4 nəfər ağa mənim dövrümü alıb başım gicəlir. Ağa mən, baba, mən də dərsən valla. Mərdum Allahı çox istəyir yığılıb bula. Mərdum İmam Hüseyni çox istəyir yığılıb bula. Mərdum əhl-i beyti sör, mən kilo neçiyəm ki, gələm deyəm mərdum mənə görə gəliblər. Hamısı in həmi avazı, əz şəh buvəd, gərçə az holqum Əbdullah buvəd. Mərdum mən İmam Hüseynə çox istəyirlər. Xuday nakərdə görələ mənə yamı çəp qoyuram, bir nəfər mənim üzümə də baxmaz. Bir nəfər mənim səlamımı da almaz. Başım gicəlməyə ki, hətmən gərək mərdum məni çox istəyirlər. Buyurur ki, xil Allahın qapısını məruf vaxtında Allaha nökər ol. Qoy Allah istifadə elə də, yoxsa bir ildi mərdumun pulunu doldurub hesabına tərəf mərufdur, bazigərdir, hər kuftu zəhrimardır, zəlzələcədə, qanı kirmanca, hamısının mühün hesabını bağladılar. Niyə? Boşluydular, bab özləri yeyiblər ennənə boylana, məni Allahdır, səni Allahdır, gör mərdu mənə. Baba da dövlət bizə bahalığına sırığın geçdi da, silib rıtıcan, bə sən niyə bizi də divan eləysən, sən niyə bizim sadəliyimizdən su istifadə eləysən, hesabı doldurursan, Allah sənə lənət eləsin, oğrunu Allah bağışlamaz, haqqınnası Allah geçməz. Haqqınnası Allah geçməz. Allaha namaz boşlu olsun, şayət geçə. Vəli mərdümə boşlu olsun. Allah buracaq ki, tərəfdən rizayətli al.
Nə cür bir də xəcalət çəkmir mərdümə kisə tikirlər. Nə olar məruf olanda? Odur tərəf deyir, tövbə elə cavanlıqda. Bu cavanın gərək qədrin biləsən. Mən and ola Zəhraya hazirəm burada olan cavandan hamısının əlini təkbədə göbəm. Bilirsən, bunlar hamısı sərbaz və leşkər Əbi Abdillahdılar. Qocalandan sonra yox. Həzrəti müştehidlərin birinin Məhzərin Ayətullah Şahabadinin yanına bir qoca kişi gəlmişdi, əlləri əsirdi. Dedi, Həzrət ağa, umədən bərayi tövbə. Dedi, nə iş görərdin əmican? Acağa mütrübüdüm, çalardım, oynardım, oxurdum. Hansı qismətlə fəaliyyət elərdin? Dedi, qisməti saz haca, mən saz vurardım. Dedi, yaxçı, yolla sazı ucətsin, nəbi vır mənə görüm. Dedi, haca, haramda, axı. Yaxçı deyək də, sənə mən saz vurun. Buyurdu, sazı gətcə vurba mənə. İstəyirəm saz vurasan. Sazı gətdilər, əlləri əsirdi, da sazdan səs çıxmırdı. Buyurdu da kardan çübsən, qaçıb gəlibsən mənim yanıma. Vıra bilsəydin, gəlməzdin. Onda ki, vıra bilsən, onda ki, canında su var, onda ki, gələ bilsən, və illa yorulmuşam da, duruz eşyəyim batıb palçığın içine hərəkət eləyəmirəm. Görsən gəlmə, ya bu Abdillah qoca nökərində gəlib. Deyir, Ahməd canəm be qurbanət. Vəli halat çərə, cavanlığında səni bir nəvər saxlayanmırdı. Bir nəvər sənin əlindən amanda qalmadı. İndi bir yollarımda kardan cüzə, nə göğçəhliyim var, nə qaça bilirsən, nə tərəfi tuta bilirsən, nə moxun vura bilirsən, indi yalvarırsan Allaha. Cavanlıqdan, ağa tövbənin qapısı ölüncə açıqdır. Rivayətdə var, niyə bizim canımızı ayaqlarımızdan alırlar? Əyaqdan canı valala gəlir Əzrail yuxarı. Bərainç deyir, fürsət verə bu tərəf bir tövbə eləsə tövbə eləyə. Ta can yığılanda vuracaq, eləyə bilərsən tövbə eləyəsən. Amma ərziş odur ki, cavanlıqda. Ərziş odur keyfün saz vaxtı. Ərziş odur yıxılasan Əhl-i Beytin qapısına. Onda deyəsən əstəğfurullah Rəbbik. Yoxsa quvve şəhvət ölübdü tərəfdə. 70 sinni var. Baxır xanıma, əstəğfurullah Rəbbi və ətulətə. Hissi yoktu çağı. Gərək onu deyəsən, rəhmətliyin oğlağı. Canıma qurban olum da, kar kəsmir ba, heç iş görənmirsən. Da onu deməsən ayrı biz da yolumuz yoktu ki, gərək onu deyəsən. Onda ki, deyir əlamba yayda kuler gazının müştərisi var. Yayda sən Buxarı bərqi sat, deyərlər əqli və dua yazım, evin qızına kimdi min Allah? Sen kıştaca kuler sat, diğerler ya da öldüm soğuktan, sen kuler satsan mənə. Deyir, cavanlığındakı cinsüvü Allah alır. Bir dənə ah çəkmə və İmam-ı Sadıq aburdun, nəfəs ol məhmum. Ah çəkəsən, bir dənə var, ah Allah necə əbəl fəza dodaqları quru girdi fərata. Bir dənə ah, sənə kifayət elə, lazım əgər ağlason da bir ayrı aləmdir, ucadan ağlason ayrı aləmdir, gözün yaşın yaxasan boğazıva, üzüvə ayrı bir alə. Lilibdinin nəfəsi xali, deyəsən Allah heyf dərdi, Əli Əsqəri susuz oxladılar. Ağ baba o tərəf deyirdi, otobusda gedirdik. Yolda maşınımız gedirdi Kəvirdə, bir dənə üstəmər balamız vardı, benzin qutuldu, hər kəsə benzin saxlamadılar. Hər cay valla benzin. Gördüm baba uşağı istivirdi Kəvirdə. Ölür maşının içində. Xanıma dedim de çare yoxdur xanım o. Uşağı verməyəm qucağıma. Durum bu caddənin qırağında. Ta bu balanı əllərimin üstündə tuttum. 4 dənə maşın dalbadal saxladılar. Biri üzünə yel vurur, biri su gətirir, biri alnının tərin silir. Əllimin üstündə birdən dedim, be əbi əntə və ummi, ya Hüseyin. Ay dədəm nənəm sənə qurban Hüseyin. Mən bax 5 dəqiqə olmadı, uşağımı qucağımın üstə zağladım. Neçə nəvər saxlayıbla mənim balamı aram eləyələ. Amma sənin balovu belə aram elədilər qucağında. Fəzəbi həl ozun, menəl uzun, yəni qulaqdan qulağa nəqə fasilə, 3 şöbə ox elə balanın boğazın pişdi. Həzrət aldı ovucuna, atdı gövlərə bu qanı, səsləndi Allah şahid ol ha, bunlar mənim balama da rəhm eləmirlər. Bunu buyur ki, mütəvazı olaq, şöhrət yaxçıdır, amma adam bicikli özünə gələ, şöhrət. Adamı neçə şey keyfləndirər, biri sokrol şəbab, cavanlığın keyflənməyi. Buyurur cavanlıq şöbəyə cunundu da. Görsən cavana bir qolə dedin, çəkil o yana, yaxanı cırdı, əlan qarnı sökərəm. Amma 40 sinnindən o yana adam o işləri görməz. Deyər, baba iyi biləməz. Bir səlavat qoy çıx ki, neynə yağa, dav eləmə. Amma cavanı baş qızışıb deyir, vırınmını burada dağıdım. Fəqət o ləhzəni görür da, elə ki vırdı, baş dağıldı.
Ondan sonra 20 ağsaqqal fəqət rejə gedirlər. O gəlir deyir, aca güzəşdirlər. Deyir, yok qanun bilər, biz billik. Sokronom, məsti xab. Adam var girdi yatdı, naharacaq yatır, ağa sübh namazı getdi, nahar namazı getdi, şam namazı getdi. Baba evin yıkılması Seyyid-i Şühəda Kərbəlada Əli Əkbər azan dedi, İmam Hüseyin də namaz qıldı. İmam Hüseyin koşdu namazdı. Mən ölüm xahiş edirəm, bu namaz əvvəl vaxtı övlərimizdə bərnamə eləyək. Bax, nə mənə vizr vabalı var mənim, nə mənə də savabı var sizin. Ağa, savablarından bir dənə də istəmirəm. Vizr vabalı hər nə olsa mənim. Səni qiyamət günü namazıva görə kötəhvir sala niyə qılıbsan? Denə bu Turabi dedi mənbərdə. Alın canın onun hesabını görün. Mən varam, sokro şöhrət. Buyurur, şöhrət adamı keyfləndirər. Asıma onu həftümə yetirəndə əməl gedir, mələk kəsər qabağın. Saxla görüm, kimsən? Mələk-i rəhmət. Deyər, bax, bu əhli qeybət dərdi, yaxçı adamıdır. Əhli təkəbbür dərdi, həsəd eləməzdi, şöhrəti yoxudur. Amma bunda rəhm asarı yoxudur. Bacısına rəhm eləmədi. Bacısı az qaldı, gedi aylığa düşə dədəmalısını vermədi. Elə bir təsbih əlindərdən derdi, Estağfurullah Rabbi və atubu iləyh. Hacı bizi də dua edin. Deyir, evin yıxılsın və qəlbində sənin rəhmi yoxdur. Yazıq deyil sən o bacı. Yazıq deyil sən o dədün. Yazıq deyil o biçarəni sübdən akşama gözün qoyubsan yolda. Və sən nə cür müsəlmansan? Rəhmi gərək insanın ürəyində ola. İnsanı bir rəhmi dərdə dəymez. Adamın gərək arvad uşağına rəhmi gələ. Baba, xat olub qızım verib sənə. Neynəsin? Bir dənə qız verib, bir ton da cəhiziyə verib. Ürzün var gedişlə, başın saxla da. Hələ ötürüb dədəsinin önə gündə bir film oynayır. Baba, rəhmin olsun, dinməyənin var dinəni. Birdən deyərsən, bunun adamı yoxdur, gücü mənə çatmaz. Allah elə yerindən vurar, yatarsan, durmasan. Ha, buyurur, qiyamət günü o adamlar içi rəhmət varlarıdır, rəhmi varlarıdır. Peygamber Xuda buyurdu bunları bir dənə. Əz naqihaya nur varıdır, ərəsatı məhşər eləyəcəklər. Xəbər alacaqlar, ya Resulallah, bunlar kimlər? Deyəcəklər, bunlar dünyada bir-birinə rəhm elərdirlər. Baba, bunlar bir-birinə asarı rəhmi varlarıdır. Kur'an'da ne okuysan? Kur'an'da dersen Muhammedun sallallahu aleyhi ve aleyhi ve sellem. Resulullah vellezine ma'hu eşeddâ'u alel kuffar ve ruhamâ'u beynekum. Peygamber, iki adeti vardı peygamberin. İki adet, sende de olsun bende de. Düşmanına mukabileyle, özünküne de rahmeyle de, biz özümüzünkün başına böt koyarıq, özcüye de nökerim. Baba, özcənin duqabağında var, cürətin var, düşmənin duqabağında. Özünkü nəyə yaxlıysan? Özünkünə rəhm elə, familivə rəhm elə, dədövə rəhm elə, atanıva rəhm elə, mamilə eləysən rəhm elə. Yoxudur geçsin baba, Allah səndən geçinəcək. Buyurur, bunu örgəş ərbabından, Seyyid-i Şühədanın əxlaqına var, qurban olun bu ərbaba, bu məktəbə. Gəldi Osamə can verirdi, Osamə, Peyğəmbərin səhabəsiydi. İmam Hüseyin gördü bu ağlayır bu kişi. Ağırdı niye ağlıysan filan. Dedi ağa borcum var nicaranam. Burada deynükə ələyyə. Borcu mən verəcəyim. Heç narahat olma. Rahat eləyə bilərsən. Borcu. İndi hanı biri gələ bizə de borcu verirəm narahat olma. Hər kəs də gəlir deyir qaş gizlən ha tutarla belə apararlar zindana. Qaş kətlərdə qal. Eləyə bilər adənəmin borcum verə. Deyir qoy qaşı gözümün önünə gəlib müşülüm məni tapmasın. Ondan da sonra o tərəf kimin? Otobusda gedirdi, hamımız əksər, məsəlimiz budur, əksər. Məsəlimiz alan camiədə budur. Ay yerinə düşür, tərəf otobusda gedirdi, kət pənirindən yaxır kət çörəyinə, bənləliyir bir ötür içəri, o biri səndəldə də uşaq qalxır nənənin, üz gözün cırır, vırır, uşaqdı da nə bilir? Baxdı, dedi, nənə uşaq, niyə cür eləyir? Dedi, heç da deyək, onu yeysən, bu dəli olur, bu acdır, bir bellidir ondan ver buna. Dedi, vallahi hazırım ondan sübəcə yağlıyam, amma ona bir bəllə çörək vermərəm. Buyurur, rəndə rəhm olsun. Baba, rəhmin olsun da, gedir idarə düşün rast gəlmir, deysən belə Allah beləsinə sənə həçələ saldı. O tərəf deyir, dadıqahda mühüm bir pərvəndə məməlim dedi, rəis 20 seri tapşırmışdı, muvazib olan bundan. İçsə ipüyü qırram. Çox mühüm bir qətli pərvəndəsidir. Bir gün çarşənbeydi yolladı. O pərvəndəni ver gəlsin. Hara baxdım pərvəndəni tapmadım. Getdim rəis itib pərvəndə.
Dedi tip itirib sən dəriyi soyaram. Şəmbiyəcək quzarış eləmirəm. Şəmbə gərək burada ola Pərvəndə. Getdim cuma axşamı, çarşəmbə ağladım. Dostlarımın biri gəldi. Nə olub? Dedim Həzrət Abbası Pərvəndədən xəbərim yoxdur. Tipdi. Bayqanidə yox olubdu. Dedi bir dənə seyit var, gedək onun yanına. Bir böyük adam var. Məni deyir götdü getdi. Ya bilmədim Rəcəbəli Xəyyatın yanına. Yıxıldım qədəmlərinə. Dedim ağa başıva dolanı bir günah hamabırım xətərdədir. İşimi əldən verirəm. Qətli Pərvəndəsi tip. Baxdı mənə. Buyurdu bacıva niyə gedib baş vurmusan? Dedim ağa Pərvəndi tipi bacıya nə rəbti var? Dedi 4 ildə bacıva baş vurmusan. Onun ahı səni öldürəcək. Giriftar eləyəcək. Deyişən bə sən Allah bu cür ötürəcək. Gərək gedəsən. Üzüyü qoyasan ona hastanəsinə desən qələt eləmişəm. Qutahlıq eləmişəm. Bacun deyə silə ərham vacibdir. Bacı, ürəyin elə istəmir öləndə başı çıxasa çırpasan duvara. O tərəf deyir, xətmilərin birində oxuyurdum. Bir nəvər vururdu sinəsinə deyirdi. Pəhluvan qardaşım lay lay. Qapı ağzından oğlu dedəmi nə özü öldürürsən? Bir ildir mərizidir, bir seri gəldin baş vurasan. Pəhluvan qardaşın acından öldü. Bir seri gəldin görürsən halı nədir? İndi ölüb xiyarın rahat olub başı uçursan duvara. Gələydin görəydin, dərdi nədir? Mərizdir balalar nədir keçinirlər? Və nədir oldu? İş çətinə düşəndə yoxudun. Amma elə ki öldü məscidin qabağında film oynamağa amadəsən. Yaxı o cırmağa amadəsən. Neynirəm? Yaxı o cırdun mənə dədə olacaq. Mənə qardaş olacaq, dirilikdə məni yad edə xəvi, mən öləndən sonra cırmaya xəvi. Buyurur giriftar, tərəf deyir, getdim bacımı tapdım, vəsail aldım, düşdüm qədəmlərinə, halal elədi məni. Şəmbə süb gəldim, gördüm baba, gözümün qabağındaydı, Allah gözlərimi tutub mən görənmirdim. Buyurur rəhm olsun. Buyurur əgər bu cür bir əməlin bir dənə olsa bayqani pərverdigarda qiyamətdə xiyalını, bir dənə bu cür əməlin ola. Bax nə ona qibəti olan, nə töhməti olan, nə həsəd olan, nə birəhmis olan, bir dənə yaxçı əməlin olsa səni qutaracaq. Əlhəmdülillah, cələsə çox amadə, cələsə çox şurri, şəb-i axər, eşq ilə, səfa ilə ağalıq eləyibsiniz. Allah inşallah mən arzuy qəlbimdən dola xanım Zəhranın ruhuna. Yəni təməlluq zat da başarmıram. Çünkü yani ya hala müşterim çoktu, həsəd zat başarmıram, ya henüz bazarım kasad olmayıbdı. Vəli andola Zəhrayı Mərziyyənin ruhuna arzum budur, buradan bir nəfər əli boş getməyə, ha bir nəfər. Hər kəs nə mən istəyir, sirvət istəyir, ahirət istəyir, əxlaq istəyir, rəftar istəyir. Allah hamımızın həvaici şəriyözü bəravurdu və bir xeyr eləsin inşallah. Bu rozələrdə çox müşküllər həll olub, çox müşküllər. Ayətullahi Xoy rəhmətli. Xob biləxərə bizi o qədər layiq biliblər, məcərlərin xanımlar yollayıblar, mərizlər ki, ağa bizi dua edin. Mən barha ərzələmişəm, mən sizdən iltimas dua edirəm. Hamımızın əlizi öpürəm, siz andı verirəm. O istədiklərinizin canına, əgər ürəyi sındı, qəlbi sındı, narahat oldunuz, tutuldunuz, istədiniz bir dua eləyəsiniz. Mərizləri, məxsusən bu məcər sahiblərin, onlar ki, iltimas dua eləyiblər. Olan ki, adamı yoxdur işgələ, iltimas dua eləyir, onlar da yadınızdan çıxatmayın. Ayətullah Xoy buyurur mənim, çünkü mütali əhlidə müştehid idilər. Deyir, Ayətullah Xoy buyurur mənim xanımımın rozəsi var idi, məhərrəmlikdə roza qoyurdu. Bir gün mən gəldim dedim xanım, nəyə arvatlar xanımla doldurursan öbə? Mən heç kitaba baxanmamışam, yığışdır baba. Yığışdırırsan gündə burada bir itəni ağlayırlar. Mən dərsimdən qaldım, mən bəhsimdən qaldım. Ağa vurdu mənim sabahdan gözümdən bir sancı qalxıb, xuda. Ağa mənim bu gözümün sancısı öldürür, döhdür qalmadı, müraciə elədim, gördüm ağa, day çarə yoxdur, bu göz ağrısı, day məni istəyir ayaqdan sala. Təvəssül elədim xanım Zəhraya, xanıma mən sizin nökərüzəm, xanıma bu cür yaxçıda yatdım yuxuda xanım Zəhranı gördü, buyurdu hələ kör olacaqdın səni. Mənim balamın rozəsini tətil eləysən dərsi və cora. Qoymusan, deysən xanımlar nə yığışır, burada səs-səsə verirlər. Qərarıdır, kör olasan. Da yıxılıbsan mənim öz qapıma, səni mən nəcat verirəm. Sən eləyə bilərsən mənim rozəmi, balamın ağlamağın tətil eləyəsən. Hər yerdə adı gələndə ürəkdən deyir, can bala, susuz dodaqlarımın pəndinə nənün qurban. Ürəyimin qırılan bəndinə nənün qurban. Nə amadə cələsəmiz var, amma bir şəb-i axərdir. Şəb-i axər biz tütləri örgədiblər, gedin uca boylu Ağozun qapısına, ürəyizi atını o
Xanım Rüqəyyədən şərmənd olan Əbəlfəzin ətəyinə. Xanım Rüqəyyədən elə şərmənd oldu. 2 nəfərin cənazəsini İmam Hüseyin gətirənmədi xeymələrə. Yəni 2-3 nəfərin cənazəsi əslən xeymələrə gəlmədi. Əvvəlin adamı ki xeymələrə gəlmədi, xud ərbabın cənazəsi idi. Qaldı atlar dırnağının ayağının altında. İkinci bir dənə balaca oğlandı, 5 sinni var. İmam Həsən Ağanın 4 oğlu Kərbəlada şəhid olub. 4 oğlu. Ağa İmam Həsənin xanımı nə qəd büzürgü var, nə qəd insan. İmam Həsəni 4 balası Kərbəlada canların əmilərinə fəda elədilər. Axərin bala Əbdullahdır, yapışıb nənənin əlindən. Nənə bir ləhzə əmi baxdı qardaş oğlu, gördü hamı əmini vururlar. Axı qardaş oğlu dözənməz ki, əmisin vurarlar. Qardaş oğlu baxır, deyir siz Allah əmimi vurmayın, əmimin oğlu ölübdür. Əmimin qardaşı ölübdür. Nənə bunu kontrol eləyənmir. Balaca uşaqdır Əbdullah, nənənin əlindən əlin üzdü, qaçdı əmisinə tərəf. Yalvarır siz Allah əmimi vurmayın. Əmimin dodaqları susuzdu. Əmimin balaları ağlaşırlar. Bala biçarə özün yetirdi, bir nanəcib şəmşiri əndirirdi Seyyid-i Şəhədaya. Bu uşaq bəran ki əmidən diva eləyə, qolun verdi şəmşirin qabağına. Qol bədəndən qət oldu. Qanı görəndə bu bala xof elədi. Yıxıldı Seyyid-i Şəhədanın cənazəsi üstünə. Hərmələ onu İmam Hüseyin cənazəsi üstə oxladı. Elə ki atların dırnaqlarının nəli əvəz oldu. Çapdılar Seyyid-i Şəhədanın cənazəsi üstə. Bu balaca balada qaldı əmisinin qucağında. İkinci bədən böyüklər. Allah heç kəsin ümidini əlindən almasın. Ta Qəmər-i Munir Bəni Haşim, ta uca boyla Bəlfəz şəhid olmayıb. Əbi Abdillah heç kəsdən kömək istəmədi. Böyüklər, amma elə ki qardaşın cənazəsini yerdə gördü. Elə ki əlin qoydu belinə, Bəlfəz dayı belim sındı. Gəlir dayandı düşmən müqabilində. Ay mərdüm, bir nəfər var məni Hüseynə kömək eləyə. Ağı mən Hüseynin dayı beli sındı. Daya Bəlfəzi əlindən getdi. Allah nə qəd çətin olar. İmam Hüseyin belə ağladı. Burada Bəlfəz. Dayı o gözlər ki sənin qorxundan yatanmırdılar, rahat yatarlar. Amma da mənim balalarım bundan belə yatanmazlar. Odur gəldi qardaş cənazəsinə bara. Qanlı gözlərini açdı, ərz elədi Hüseyin can. Mənim cənazəmi aparmağı Rüqəyyə qolu vermişəm, su gətirəm. İndi hər yerdə sən ərbabın eşqinə inşallah məhəbbət eləyin, ərbabı çağıraq. Əssəlamu aleykə ya Əba Abdillah ve alel ervahilleti aleyke minni selamullah ebeda ma begitu ve begiyen leylu istikbal ile maddah badem ولا جعله الله آخر العهد مني لزيارتكم هم باهم السلام uca salam ver ve Allah Oğladil Hüseyin Bu camın tarafından ve alel Abbasil Hüseyin Ağa buyurdu kardeş sen aparım heymeleri Bağdı sen Rüqəyyə su qol vermişəm Hamı bu şah beyti bahem Başlayaq istiqbal eləyəyəz məhzəri Acayip Mənsur-i Əziz Su yoxumdu qızlarından Bilirsən xəcalətemməl Məni xeymiyə aparma Bu məkandara
yerdəsən, su yoxumdu qızlarından. Su yoxum. Əlvi İmam Zamana görsətdinən axır gecədir ha İmam Zaman əmimin qapısına. Bir də su yoxumdu qızlarından. Bilirsən xəcalətə. Allah heç kimi xəcalət eləmə. Məni xeymiyə, məni xeymiyə aparma. Mən bu məkan. İndi hacını dəvət elə, hər yerdəsən əli. Canım Hüseyin, canım Hüseyin.